Adı Azərbaycan tarixinə böyük hərflərlə yazıldı. Azad Azərbaycan sevdalısı, vətən təəssübkeşi, Güney Azərbaycanda qurulmuş ilk milli hökumətin başçısı Seyid Cəfər Pişəvəri. Həyatını Azərbaycan türklərinin şərəfi, namusu və insan haqları uğrunda amansız mücadiləyə həsr eləyən insan. Azərbaycanın Xalxal mahalının Zeyvə kəndində dünyaya göz açan, millətimizin görkəmli oğlu Seyid Cəfər Pişəvərinin ildönümü günü ilə əlaqədar olaraq gənclər və ziyalılar onun məzarını ziyarət elədilər. Mərasimdə çıxış eləyənlər bugün Pişəvəri adının və şəxsiyyətinin lazımınca qiymətləndirilməməsindən şikayətləndilər. Seyid Cəfər Pişəvəri Azərbaycan xalqının ən böyük milli simvollarından biridir. Böyük şəxsiyyətlərindən biridir. Və 21 Azər hərəkatı da keçən əsrdə Azərbaycanın o tayında, güneyimizdə yaşanmış, cərəyan etmiş hərəkatların zirvəsidir. Bizim Elmlər Akademiyası Cənubi Azərbaycan şöbəsində dəyərli alimlərimiz, araşdırmacılarımız bu məsələni çox gözəl araşdırıblar. Nə yazık ki, bu kitablar ancaq bizim öz dilimizdə qalır, Azərbaycanda qalır, Azərbaycandan qırağa getmir. Çünki Pişəvəri hərəkatına, 21 Azər hərəkatına istər Rusiyada, istər Qərbdə, istər İranda farslar tərəfindən çox qərəzli münasibət vardır. Bu hərəkatı danırlar, alçaldırlar, kiçildirlər, saxtalaşdırırlar. Ona görə bu əsərlər Azərbaycanda daha çox çap edilməlidir, bu irs daha yaxından tanıdılmalıdır və ən önəmli məsələlərdən biri olaraq bizim dünyaya səpələnmiş diaspora qurumlarımız bu irsi tanıtmaq üçün mütləq ingiliscə, fransızca, başqa dillərdə, rusca, farsca əsərləri çevirib yaymalıdırlar. Onlar bildirdilər ki, Pişəvəri dövrünün görkəmli, dərin təfəkkürlü, millətini sevən, vətəninə bağlı dövlət xadimi idi. Pişəvəri Azərbaycanda yaranmış inqilabi şəraiti dərk eləyərək Azərbaycan Demokrat Firqəsini yaratdı. Onun təşkilatçılıq fəaliyyəti, rəhbərlik istedadı və geniş dünya görüşü sayəsində bu firqə qısa müddət ərzində Azərbaycanın bütün zəhmətkeş təbəqələri və milli qüvvələrini öz bayrağı altında birləşdirə bildi. 1945-ci ildə Mərkəzi Komitənin sədri seçilən Pişəvərinin rəhbərliyi ilə 21 Azər hərəkatının hazırlanması taktikası həyata keçirildi. Tarixdə bir neçə dəfə olub ki, Vahid Azərbaycan dövlətinin yaradılmasında şərait yaranıb. Eyni zamanda Pişəvəri də o hərəkatların aparılmasında birinə rəhbərlik elədi və bu gün də ona böyük ehtiyac var, o şərait yaranıb və biz Pişəvəri dövrünə baxıb, ondan nəticə çıxarıb, bugünkü atdığımız addımları düzgün istiqamətləndirə bilərik. İndiki dövrdə bizim hamımızın, istər o tayin, istər bu tayin Pişəvəriyə böyük ehtiyacımız var, onu öyrənməliyik. 1945-ci il dekabr ayında 21 Azər hərəkatının qələbəsi ilə əlaqədar fəaliyyətə başlamış Milli Məclisin qərarı ilə Seyid Cəfər Pişəvəri Milli Hökumətin başnaziri təyin edildi. Məhz həmin hökumət İran daxilində Azərbaycanın milli muxtariyyət hüququnu bərp eləyərək Azərbaycanlıların öz ana dilində danışmaları, yazıb oxumaları üçün şərait yaratdı. Məktəblərdə ana dilində dərslərin keçirilməsini təmin elədi. Savadsızlığın kökünü kəsmək üçün qəti addımlar atdı. Fəhlələr üçün iş qanunu, qadınlara kişilərlə bərabər hüquqlar, bütün ölkədə əhəmiyyəti olan torpaq islahatı həyata keçirdi. Pişəvərini heç bir zaman soyuq savaş dönəmində ideolojilərin, kommunizmlə, kapitalizmin qarşılıqlı savaşları kontekstində izah etmək yanlışdır. Pişəvəri sol ideolojidən istifadə edərək Azərbaycan dövlətçiliyini ayağa qaldırdı, Azərbaycan millətini yaratdı, mən belə deyərdim. Bizim gələcəkdə quracağımız Güney Azərbaycan müstəqil dövləti Pişəvəri dövlətinin varisi olacaq. Pişəvəri Azərbaycan siyasi xəritəsini cızdı, bəlli bir Azərbaycan coğrafiyasını ortalığa qoydu. Azərbaycan türk dilini rəsmi dövlət dili elan etdi. Azərbaycan mədəniyyətində və elmində Güney Azərbaycanda onun əsaslarını qoydu. Bütün bunlar nəyə xidmət edirdi? İranlılıq kimliyinə qarşı alternativ Azərbaycanlılıq kimliyini yaratmaq. Bu gün də biz o sürəci hələ tam başa vurmamışıq. Bu gün də biz o prosesi keçirməkdəyik. Gələcək Güney Azərbaycan dövləti Pişəvəri dövlətinin davamı olacaqdır. O bünövrəni tökdü. Biz o bünövrəni uzaltmalıyıq. Mən onun əziz xatirəsi qarşısında baş əyirəm. Və ona deyirəm ki, ruhun şad olsun, əməllərin
davam etdiriləcək bizlər tərəfindən. Güney Azərbaycanın istiqlalını bizlər quracaq. Onun etdiklərindən örnək götürərək. Güney Azərbaycanda görülən demokratik tədbirləri hətta düşmənlər belə etiraf etmək məcburiyyətində qaldılar. Qərbin irticə idarələrinə mənsub olan mətbuat dəfələrlə yazıb ki, Pişəvərinin rəhbəri elədiyi milli hökumət il ərzində Güney Azərbaycanda yarım əsirliyi iş görə bildi. Seyid Cəfər Pişəvərinin tanıdılması haqqına gəldikdə, mən öz qənaətimcə belə deyə bilirəm ki, yaxşı işləyə bilməmişik. Yaxşı işləyə bilməmişik, çünki gərək ki, yazarlarımız ki, Seyid Cəfər Pişəvəri haqqında yazılar yazılır, kitablar yazılır, onlar daha geniş şəkildə ingilis dillərində, xarici dillərində yazılıb və yayılmalıdır ki, Seyid Cəfər Pişəvəri daha çox tanıdılsın. Çünki biz Azərbaycan xalqı hər zaman adət eləmişik, alışmışıq. Özümüz üçün danışaq, indi artıq zaman yetişibdir ki, başqa xalqlara danışaq və milli liderlərimizi tanıtdıraq. Qanla boğulan bu milli hökumət mübarizə tariximizə adını qızıl hərflərlə yaza bildi. Pişəvəri Azərbaycan xalqının 20-ci əsrdə yetişdirdiyi böyük inqilabçı, ictimai və dövlət xadimi kimi qədir bilən xalqımızın yaddaşında əbədi yaşayacaq.